Etmir. Sonra 100 min abiturientten 30 min, 40 min üniversiteye kabul olur. Demek ki, üniversiteden mezun olmak da bəs etmir. Magistratura kabul olurlar, herkes mezun olur. Demek ki, magistratura mezun olmak da bəs etmir. Demek ki, siz ne olmalısınız? Bir nömrə olmalısınız, demirik. Bənzərsiz olmalısınız. Bənzərsiz tayınızın, bərabərinizin olmaması lazım. Bugün turizm fakülteleri var bəzi universitetlerde. Turizm fakülteleri. Onlar niye var gelirsiniz mi? Mən də işsizəm sözünü 3 il yetiştirmek için var. Çünkü bugün telefonda otelleri zakaz verebilirsiniz. Biletleri zakaz verebilirsiniz. Alabilirsiniz. Demek ki bizim tek gayemiz olmalıdır. O da neden ibaret olmalıdır? Özümüzü bənzərsiz hala getirmek. 2030-cu ildə, gözəl insanlar, 2030-cu ildə IQ səviyyəsi 30 min olan robotlar ortaya çıxacaq. IQ səviyyəsi 30 min. Normalda Leonardo da Vinci dediğiniz bir insanın IQ səviyyəsi nə qədər edə bilirsiniz mənim? Nə qədər idi? Bir qeydəndə görmədən aldım. Nə qədər idi? 200. Leonardo da Vinci. Beethoven IQ səviyyəsi nə qədər idi? 190. Sallan gəlsin, qonsu da ölübdür, heç kim bilmir. Rahat olun. Sonra, kimi deyək? Einstein. Nə qədər idi? Söyləməlimə? 200. Deyək, ana sallan gəlsin, problem yoxdur. 200. 200-ü keçən olmamışdır. Dünyada xanımlar üzrə ən çox kim olubdur? Hər ay mən bildiyim qədərilə bu kişiler arasında da elə idi. Sonra da məlum oldu ki, elə deyilmiş. Merlin Sanford 228 ortalamayla IQ səviyyəsi dünyada bir növrədir. Və bir daha ispat etdi ki, bu adməlum kişiler IQ mövzusunda hanımlarla yarışmasın. Üstünə qalırlar. Ona görə 30 minlik robotla biz yarışa bilərikmi? 200 və 30 min. 30 yanında 3 tane de 0, öyle değil mi? Ben başım çıkmadı. 30 mini 200'e böyle bilmirəm. Dəfələrlə bizden böyük bilər IQ səviyyəsi. Biz robotlarla rəqabət edə bilərikmi? Rəqib ola bilərikmi? Yox. Rəqib ola bilərsiniz mi? Yox. Ola bilərsiniz mi? Adamları takımlar toka, akşama kadar işləyir. Ama sen 3 dəfə 5 mərtəbəli binanı çıkan kimin dilimiz yapıp metr